Bazarstor supermarketlər şəbəkəsi müxtəlif vakansiyalar üzrə işçi qəbulunu elan edir. İş axtaranların nəzərinə Bazarstor supermarketlər şəbəkəsi satıcı, kassir, paketçi, qəssab və mühafizəçi vakansiyaları üzrə işçi qəbulu elan edir. Siz işə müraciət anketlərinizi birbaşa Bazarstor mağazalarına təqdim edə və ya həftə içi hər gün saat 14-dən 17-yə qədər Gənclik metro stansiyası yaxınlığında yerləşən Bazarstor mağazasında keçirilən işə qəbul görüşlərində iştirak edə bilərsiniz. Qeyd edək ki, 13 ildir pərakəndə sektorunun liderlərindən olan və 4000-ə yaxın əməkdaşı olan Bazarstorda əməkdaşlar rahat və güvənilən iş mühitində çalışması üçün hər bir şərait yaradılıb. Burada siz müxtəlif təlimlərdə iştirak edib şəxsi inkişafınızı artıraq qısa zamanda market daxilində müxtəlif vəzifələrə yüksələ bilərsiniz. Qısacası, Bazarstor sizə əmək qanunvericiliyinə uyğun iş şəraiti, karyera yüksəlişi, yenilənmiş əmək haqqı, aylıq bonuslar, nahar təminatı, şəxsi tibbi sığorta və digər imtiyazlar vəd edir. 055 201 35 35 WhatsApp nömrəsinə elə indi müraciət edin, sizin də işiniz olsun.